Dikkat edin, Rus sektörünün her gün demek ki orta mekteplerde Rus sektörünün sayını artırdılar ve Rus bölmelerinde kifayet eder Azerbaycan vatandaşları tersi var. Gidin bakın, hamısı Rus bölmelerinin en aşağı faizden 150 balla üniversitelere dahil olurlar. Hansı bilik verecek o adam, o kadr kimi ne verecek Azerbaycan'a? Bu Azerbaycan'da onların verebileceği hizmet neden ibaret olacak? Yoxdur Rus sektöründe tersi. Değerli izleyiciler, Kanal 10'un efirinden sizlere salamlayıram. Efirden ben Şamimi sizinleyim. Konağım ise Ümit Partiyasının sədri İqbal Ağazadədir. İqbal Bey, hoş gördük sizi. Hoş gördük sizi de Kanal 13 televiziyasının tamaşaçılarına salamlayıram. Teşekkür ederim İqbal Bey. İqbal Bey, bildiğiniz kimi Laçın şəhəri Zabux Sus kəndlərində vaxtilə qanunsuz məskunlaşan ermənilər hazırda çıxarılıb. Azərbaycan avqustun 25-nə dək həmin insanlara vaxt verib ermənilərə. Ancaq çıxarılmalarına rəğmən eyni Kəlbəcərdə necə idisə, Kəlbəcərdən çıxanda daha doğrusu, indi də həmin əraziləri yandırıb çıxırlar, meşələri, öz evlərini. Bu cür ermənilərin barbarlığını bildiyimiz halda, yəni Kəlbəcəri dediyim kimi çıxan zaman minaladığı, yandırdığı halda ermənilərə vaxtın verilməsi nə dərəcədə doğrudur? Təkcə hər şey bizim istəyimiz və yaxud da ermənilərin xisləti ilə ölçülmür. Dünyanın müxtəlif yerlərində bu tür problemlərə universal yanaşmalar var və universal yanaşmaların içərisində də tərəflərə vaxt tanımaq anlayış var, hətta müharibə dönəmində də belə yaralıların, ölmüş əsgərlərin, meyitlərin çıxarılması üçün belə görürsünüz, tərəflər atəşkəs elan edir və tərəflər müəyyən vaxta əməl edərək bu ərazinin təmizlənməsinə imkan yaradır. Bu, Ermənin Azərbaycan arasında olan savaşda da bu tipli hadisələr olacaq. Ermənin xislətidir o. Biz bunu bilirik, çalışmaq lazımdır ki, burada Rusiyanın orada sülməramadı ilə yerləşən qoşunları məsuliyyəti öz üzərinə götürsünlər və həm meşələrin və evlərin yandırılmasına əngəl olsunlar, həm də ərazinin minalanmasına imkan verməsinlər. Baxmayaraq ki, bu günlərdə elə 2021-ci il, yəni müharibədən sonra Ermənistanda istehsal olunmuş minalar məhz həmin ərazilərdə bastırılıb və Azərbaycanın mina təmizləyənləri qrupu bunu aşkar edərək zərərsizləşdiriblər. Amma yenə deyirəm, bu erməni xislətidir. Bunu daha çox Rusiyanın qoşunları ilə danışmaq lazımdır. Məsuliyyəti onların üzərinə qoymaq lazımdır. Amma yenə də nə qədər çətin olsa da, bizim üçün itkilər də olsa, faunanı, floranı, meşə təsərrüfatını yandırsalar da, evlərimizi yandırsalar da, amma torpağımız qayıdır və biz bu məsələlərdə ardıcıl, səbirli və universal dəyərlərə və qanunlara hörmət edərək problemin sona çatmasını gözləməliyik. Dediniz ki, bu məsələdə məsuliyyət Rusiya sülh məramlarının üzərinə düşür. Bu halda biz Rusiya sülh məramlarından bunu niyə ciddi şəkildə tələb edə bilmirik? Ümumiyyətlə, ermənilərin bu cür cəzasız mühitdə istədiklərini etmələri Rusiya sülh məramlarından mı qaynaqlanır və indiki durumda Azərbaycan ordusunun bu prosesə müdaxilə etməsi zərurdurmi? Hesab edirəm, Azərbaycan ordusu vaxtından əvvəl Rusiya müdaxilə etməlidir. Rusiyanın bu məsələlərdə niyə loyal yanaşması və ermənilərə bu məsələləri həyata keçirmək üçün ayaq verməsi, o da Rusiyanın və ermənilərin birgə fəaliyyəti və xislətləridir. Ona görə də düşünürəm ki, səbirlə prosesin sona çatmasını gözləmək lazımdır. Ordu məsələsinin müdaxiləsində tələsməyə, tez tələsik qərar verməyə elə bir ehtiyac yoxdur. Ümumiyyətlə, son Qarabağ ətrafında gedən proseslər Qarabağın dağlıq hissəsinin Azərbaycanın nəzarətinə keçməsini yaxınlaşdırmı? Bilirsiniz ki, qisas əməliyyatından sonra Xankəndinin Azərbaycan Silahlı Qüvvələri tərəfindən tam şəkildə nəzarətə götürüldüyü qeyd olunur. Yəni, tam şəkildə yüksəkliklərin Azərbaycan ordusunun nəzarətində olduğu deyilir. Əvvəla, qisas əməliyyatı bu arada. Çox təəssüf edirəm ki, Müdafiə Nazirliyi bu əməliyyatın adını qisas qoyub və yanlış addı. Bu, dünya beynəlxalq təşkilatlar, aparıcı ölkələr tərəfindən də negativ qarşılanır və zərbəni Azərbaycan öz üzərinə götürür. Azərbaycan sadəcə olaraq əsgəri şəhid olmuşdur, atəş nöqtəsini susturur
ve ateş nöqtəni susturmaq üçün də əməliyyat həyata keçir. Bunu büyütmək, bunu pafosla təqdim etməyə ehtiyac yoxdur. Ərazimizdə qeyri-qanuni silahlı dəstələr var və qeyri-qanuni silahlı dəstələrin fəaliyyəti də Azərbaycan ordusu tərəfindən mütəmadi nəzarətdə saxlanılır. Hər hansı bir addım atılarsa Azərbaycan ordusu həmin ateş nöqtəsini və yaxud da təhlükəli zonanı zərərsizləşdirir. Bunun adı budur. Bunun adını qisas əməliyyatı qoymaqla, böyütməklə əslində gələcəkdə bizim diplomatik fəaliyyətə və beynəlxalq aləmdəki mövqeyimizə və yerimizə, o cümlədən danışıqlarımızın zəifləməsinə xidmət edən addımdır. İkinci, bizim Xankəndini mühasirəyə almaq və s. kimi bəyanatların həm də içəridə səslənməsi, Azərbaycan tərəfindən səslənməsi hesab etmirəm ki, Azərbaycan diplomatiyasına xeyirli və yaxud da bizim mövqelərimizi gücləndirir. Hətta vəziyyət bu şəkildə olmuş olsa belə Azərbaycan fərqli mövqelər qoymalıdır. Çünki konfliktin içərisində Avropa Birliyi var, konfliktin içərisində başqa dövlətlər var, Amerika kimi iri nəhəng dövlət var və mütəmadi olaraq burada baş verən hər hansı bir hadisədən sonra Azərbaycan tərəfi ilə də təmasa keçirlər, erməni tərəfi ilə də təmasa keçirlər. Demək ki, diqqətdən kənarda deyil. Diqqətdən kənarda deyilsə və hər şeydə təksə bizim əlimizdə deyilsə, biz atdığımız addımların həm bizə xeyir gətirəcəyini, həm də diplomatiyada bizə uğur verəcəyini düşünərək sistemli və düşünülmüş addım atmalıyıq. Bu, Ermənistan tərəfinin təbliğatıdır. Daha çox Ermənistanda revanşist qüvvələrin və Paşinyana hakimiyyətdən devirmək istəyən qüvvələrin daha çox təbliğatıdır və hesab edirlər ki, artıq Azərbaycan Zəngəzuru da tutur, İrəvanı da tutur, Xankəndi də mühasirədə də artıq insanlar yaşaya bilmir. Azərbaycan tərəfi bugün Azərbaycanın suveren hüquqlarının bərpa olunmadığı ərazilərdə yaşayan ermənilərə mütəmadi müraciət edib və o müraciətin içərisində həmişə daha çox ağla, hüquqa, məntiqə və barışa söykənən mesajlar olub. O mesajlar budur ki, Azərbaycan vətəndaşlığını qəbul edin, Azərbaycan qanunlarına tabi olun, hüquqa tabi olun və rahat, sakit yaşayın. Bu bizim mesajlarla, Azərbaycan tərəfinin mesajlarıdır. Bu mesajlardan dolayı fərqli şəkildə mesajlar vermək əslində erməni tərəfdə daha çox təbliğat aparmağa və dünyada daha çox Azərbaycanı təcrüb etməyə yönələn siyasətə yol açmaq lazımdır. Biz biraz pafosu sevirik, biraz daxil auditoriya oynamağı sevirik. Hətta Xankəndini biz bugün azad etsək və suveren hüquqlarımızı orada bərpa etsək belə, bizim danışığımız, ritorikamız o qədər yumuşaq olmalıdır və dünyaya elə şəkildə təqdim olunmalıdır ki, dünya qəbul etsin ki, bunlar öz ərazilərindədirlər, başqa yerdə deyirlər. Çox təəssüf ki, daxildə aparılan təbliğatda, xaricdə aparılan təbliğatda sanki Xankəndi Azərbaycandan ayrı bir yerdə, Azərbaycanın ərazisi deyil və biz oranın üzərində bir əməliyyat keçirməyə hazırlaşır. Halbuki bu Azərbaycan ərazisidir və Birləşmiş Millətlər Təşkilatında ayrı-ayrı dövlətlər də bütövlükdə Azərbaycanın ərazi bütövlüyünü tanıyıb və o ərazi bütövlüyünün içərisində də Xankəndidə, Xocavənddə, Xocalı, Əsgəran və Ağdərədə subyekt kimi Azərbaycan ərazisidir. Və burada atılan hər hansı bir addım Azərbaycan daxilində atılmış addım kimi biz tərəfindən o qədər diplomatik və o qədər ağıllı şəkildə təqdim olunmalıdır ki, dünya artıq buranın bizə məxsus olduğunu, hətta ermənilər yaşasa belə buranın bizim olduğunu bir daha bizim verdiyimiz informasiyalardan qəbul etsin. Təəssüf edirəm ki, bu istiqamətdə son dövrlərdə biraz eyfarik və pafoslu yanaşma var. Bunları hesab edirəm ki, Xarici İşlər Nazirliyi ilə, Müdafiə Nazirliyi ilə daxil auditoriyanın daha çox xarici auditoriyanı düşünərək yardım atmalıdır. Bizim hədəfimiz aydındır. Biz Azərbaycanın bütün ərazilərində istisnasız halda Azərbaycanın suveren hüquqlarının bərpa olunması və Azərbaycan bayrağının dalğalanması, o cümlədən hər bir kəndimizdə, hər bir məhəlləmizdə Azərbaycan qanunlarını istər Mərkəzi İcra Hakimiyyətinin, istər Məhkəmə Hakimiyyətinin, istərsə də Qanunverici Hakimiyyətinin demək ki, bütün strukturların fəaliyyət göstərməsinin tərəfdarıyıq və buna uyğun da idarə olunmanın tərəfdarıyıq. Bunun üçün də gərəkilən bütün addımları atacaq. Amma biz bu hüququ bizə verən beynəlxalq qanunlar və Birləşmiş Millətlər Təşkilatının ərazimizi tanıdığı formada biz dünyaya da doğru dürüst təqdim etməliyik. Mən sualımın ilk hissəsinə cavab ala bilmədim, İqbal bəy. Dedim ki, son gedən proseslər Xankəndini Azərbaycanın nəzarətinə keçməsinin yaxınlaşdırımı. Yəni, çətindir, bugün onu demək çox çətindir. Mən o
suala cevap verdim. Təəssüf ki, yəqin ki, buraxdınız o istiqamətdən. Hələlik belə bir şey yoxdur. Hələlik Rusiyanın nəzarətindədir. Ermənistanın da nəzarətindən qismən uzaqlaşıb, Rusiyanın nəzarəti kimi görünür bugün. Xüsusilə Xankəndi, Ağdərə, Xocavənd, Xocalı, Əsgəran. Və Rusiya buna çalışır. Rusiya eyni təcrübəni Asetiyada, Cənubi Asetiyada, Abxaziyada həyata keçirib, Pridnestrovyada həyata keçirib, Kırımda, Lugansk, Donetskda həyata keçirib. İndi Qarabağda o mərhələlərdən biridir. Və hesab edirəm ki, Rusiyanın bu addımına qarşı biz zaman-zaman elə siyasət yürütməliyik ki, zamanı çatanda, yəni o bağlanılan 9 noyabrdan 10 noyabra keçən gecə bağlanılan sazişin vaxtı bitən kimi Rusiya qoşunlarının oradan çıxmasına şərait yaradan Azərbaycan mövqe sərfiləsin və bu mövqe sərfiləyənə qədər də beynəlxalq aləmdə yerini o qədər möhkəmlətsin ki, Ermənistan da bunun əleyhinə olmasın, o cümlədən də dünya bunun əleyhinə olmasın və dünya da bu addımı dəstəkləsin. Ona görə də hələlik bu istiqamətdə pozitiv bir şey demək çox çətindir. Yəni, sözlərinizdən belə anlaşılır ki, vaxtı çatanda Rusiya sülh məramlıları özləri xoşluqla ölkəmizdən çıxmayacaqlar. Mən Rusiyanın belə bir təcrübəsini görməmişim. Tarixdə də oxumamışam. Ya kataklizm olmalıdır Rusiya daxilində və hakimiyyət dəyişiklikləri və yaxud da imperiyaların dağılmasını oxşayan bir xüsusiyyət. Ya da Rusiya məcbur edilməlidir bu addıma. O məcbur etməli təkcə Azərbaycanın vasitəsilə olmamalıdır. Burada qərb ölkələrində mövqe olmalıdır. Ermənistanın özünün də bu istiqamətdə qəti addımlar olmalıdır. O cümlədən də Türkiyə bu istiqamətdə təbii ki, Azərbaycanın bütün gücü ilə kömək etməlidir. Azərbaycan bu bazanı hazırlamalıdır. Həm hüquqi, həm diplomatik bazanı hazırlamalıdır və bunun üçün də kifayət qədər ciddi addımlar atmalıdır. İqbal bəy, bu arada sosial şəbəkədə ölkədə unqıtlığı barədə məlumatlar paylaşılır. Bu məsələyə də diqqət etmənizi istərdim. Sizcə hazırki sosial-iqtisadi durumda əhalinin bugünkü vəziyyətində çörəyin unun qiyməti yenidən bahalaşarsa da, artıq bu barədə onu da deyim ki, bəzi ekspertlər anons edirlər. Bu əhalinin vəziyyətinə necə təsir edəcək? Çox təəssüflə qeyd edeyim ki, əhalimiz o qədər kasıblaşıb ki, əhalimizin həyat şəraiti o qədər, vətəndaşlarımızın həyat şəraiti o qədər aşağı düşüb ki, çörəyi yeganə yemək vasitəsi hesab edirlər və hər şeyin qiyməti qalxır, Azərbaycan əhalisi buna normal yanaşır. Birdən qorxur ki, çörəyin də qiyməti qalxar və bu katastrofik və faciəvi bir hala gəlib çıxa bilər. Bu onun göstəricisidir ki, milli mətbəximizdə çörəyin xüsusi yeri olması ilə yanaşır. Əhalinin böyük əksəriyyətinin qida rasionunda çörəyin yükü olduqca çoxdur da kasıblanan bağlıdır. Bu da əhalinin həyat şəraiti ilə bağlı, başqa bir şeylə bağlı deyil. Hərdən deyirlər ki, bizdə çörəyə bu şəkildə hörmət etməklə yanaşı qida rasionumuzda xüsusi üstünlüyə yer veririk. Bu tarix boyu əhalinin, bu zonada, bu ərazidə yaşayan əhalinin kasıblığı ilə, həyat şəraitinin aşağı səviyyədə olması ilə bağlı, başqa heç bir şeylə bağlı deyil. Həyat şəraiti yaxşılaşdıqca, rasionda müxtəlif şeylər olduqca, çörəyin də yükü rasionda azalır. İndi faciə ondadır ki, çörək qalxacaq deyə hamı araya əşir salır. Bu onun göstəricisidir ki, ümid təkcə çörəyə qalır. Bəli, çörəyin qiyməti qalxacaq. Əvvəla ona görə qalxacaq ki, dünyada qiymətlər bu və ya digər şəkildə qalxır. İkinci ona görə qalxacaq ki, Azərbaycan iqtidarı iqtisadi siyasət yönümündə ciddi idarə etmə qüsurlarına və səhvlərinə malikdir. O idarə etmədə buraxılan səhvlər nəticə itibarilə Azərbaycan bazarında hər gün ərzaq qiymətlərinin, o cümlədən un məmulatlarında qiymətlərinin qalxmasına gətirib çıxarır. Əslində, Azərbaycanda bugün Avqust ayının sonuna doğru un qıtlığı və yaxud da una olan tələbatın artması müşahidə olunmamalıydı. Niyə müşahidə olunmamalıydı? Çünki Azərbaycanda taxıl biçini yiyəcək qarıb və artıq bazada taxıl çıxarılır və kənd rayonlarının böyük əksəriyyətində üydülmüş taxıldan istifadə edirlər, yəni birbaşa istifadə var. Təkcə bazardan alınmış və yaxud da marketlərdən, mağazalardan alınmış undan, yəni emal olunmuş undan, taxıl məhsulundan kimi istifadə etmirlər. Birbaşa özləri dəyirmanda öyülərək çıxardılar. Sual olunur, əcəba niyə belədir? Çox güman ki, tədarüçülər unun və un məmulatlarının qiymətinin qalxacağını bilərək bazara məhsul çıxarılmasına imkan vermirlər ki, qiymət bağlaşanda öz məhsullarını satsınlar. Və
Hükümet de bunun anonsunu son Nazirlər Kabinetinin toplantısı olanda, 6 aylık fəaliyyət olanda orada verdiler ki, çok büyük bahalıq gəlir və s. Bu da onun göstəricisi, qiymətlər bütün sferalarda artacak. Azərbaycanda qiymətlərin artmasının səbəbi dünya ərzaq böhranı ilə və yaxud da dünyada baş verən ümumiyyətlə iqtisadi böhranla əlaqələndirmək yanlışdır. 10-11% dünyada ümumiyyən bağlaşma başlayır. Cəmi 10-11%. Azərbaycanda isə bağlaşmanın qiyməti faizi 45-50%-ə qədər çatır. Hətta elə yerlər var ki, 100-120%-də qiymət qalxımı baş verir, qiymət artımı baş verir. Bu da Azərbaycan hökumətinin, yenə deyirəm, fəaliyyətində, idarə etmədə buraxdığı qüsurlardan və yanaşmalardan qaynaqlanır. Qiymətlərin qalxması fonunda ölkədə sosial bərabərsizlik günü gündən daha da dərinləşir. Sosial ədalətsizlik hər adımda müşahidə olunur. Hüquq və azadlıqların pozulmasında da bir gərginlik yaşanır. Yəqin diqqət edirsiniz, son vaxtlar baş prokurorluq sosial şəbəkədə fəal olan insanları, jurnalistləri tez-tez baş prokurorluğa dəvət edirlər. Yəni, ümumilikdə bir gərgin vəziyyətin olduğu müşahidə olunur. Eyni zamanda bu sosial gərginliklə yanaşı ölkədən bir beyin axınında müşahidə olunur. Bir neçə gün öncə bilirsiniz ki, 700 bal toplayan gənc qız Azərbaycanı seçmədi. Bu sosial gərginlik, eyni zamanda bu ölkədən beyin axınının baş verməsi nələrlə nəticələnə bilər? Mən nəticədən danışmağa tələsməyək, əvvəlcə səbəblərdən danışaq. Əvvəla, niyə gedib xarici toplumda? Azərbaycan universitetlərinin reyting cədvəlinə diqqət edin. İlk reyting cədvəllərində, dünya reyting cədvəllərində Azərbaycan universitetlərindən Xəzər Universiteti yalnız 601-800-cü yerlər bölüşdürür. Bakı Dövlət Universiteti 1200, dünya universitetləri içərisində 1200 yerdir. ADA universiteti ümumiyyətlə siyahıda yoxdur. İqtisad universiteti bugün siyahıda yoxdur. Təhsil burada hansı səviyyədədir ki, Azərbaycan 700 bal toplayan, perspektivi olan, gələcəyə inanan gənc Azərbaycanda təhsil almaq istəsin. Təhsilin vəziyyəti Azərbaycanda çox bərbatdır, çox faciəvidir. Azərbaycanda təhsilə ümumiyyətlə dövlət investisiya qoymur. Dövlətin qoyduğu investisiya yalnız infrastruktur layihələrdir, başqa bir şey deyil. Halbuki bütün investisiya insana qoyulmalı. Və buna görə təhsil siyasətinin bu şəkildə olması nəticə itibarilə Azərbaycanın beyin axını şərtləndirir. Və ona görə yedirlər, seçirlər dünyanın müxtəlif universitetlərini. Həm də faciəndədir ki, dünyanın da aparıcı universitetlərini bu səviyyədə olanlar seçə bilmir. Çünki orada ödənişlər var. Dövlətin də bu istiqamətdə üzərinə götürdüyü çox təəssüf ki, az məsuliyyətlər var. Dövlət nə edir? Fikir verin. Rusiyanın, MDB-nin universitetlərinin Azərbaycanda filialları at oynadır. Halbuki qərb dövlətlərinin, universitetlərinin burada açılması və dövlətin ona qayrı göstərməsi indi buranın müəyyən bir mərkəzi çevrilə bilər. Bugün indi kodlaşdırmadı tələbə qəbulu üzrə. Diqqət edin, Rus sektorunun hər gün, demək orta məktəblərdə Rus sektorunun sayını artırırlar və Rus bölmələrində kifayət edər Azərbaycan vətəndaşları təhsil alır. Gedin, baxın, hamısı Rus bölmələrinin ən aşağı faizlə, 150 balla universitetlərə daxil olurlar. Hansı bilik verəcək o adam, o kadr kimi nə verəcək Azərbaycana? Bu Azərbaycanda onların verə biləcəyi xidmət nədən ibarət olacaq? Yoxdur Rus sektorunda təhsil. Dostlar, Rus dilindən başqa heç bir şey yoxdur. Çox təəssüf ki, şüurlu şəkildə bilərəkdən istiqamətləndirirlər və bu istiqamətdə nəticə itibarilə Azərbaycanın elmini məhv edir. Nə olur? 5-3 nəfər özlərinə yaxın xaricdə təhsil alan uşaqları gətirirlər. Öz qohum əqrəbaların, öz qadrların, öz yaxınların, öz çevrələrin. Sonra da vəzifələrə təyin edirlər. Ad olur ki, biz hakimiyyəti yenilirik. O Stanford oxuyub, bu Harvard oxuyub, bu Yale oxuyub, bu filan yerdə oxuyub. Baxın, hamısı bir-birinin qovum əqrəbası. Bu şəkildə idarəçilik, həm də düşünülmüş şüurlu idarəçilikdir ki, Azərbaycan vətəndaşlarının böyük bir kəsimi nə idarəçilikdə iştirak etməsin, nə dövlət tərəfindən təhsil ala bilməsin və nəticədə nə olsun, özlərinin imkanları var, özləri getsinlər, oxutdursunlar, gətirsinlər, vəzifələrdə yerləşdirsinlər. Təsadüfən öz başına, biliyinə və yaxud da valideynin imkanına xaricdə oxuyanların böyük əksəriyyəti də vəzifələrə təyin olunmur, qalır hamısı kənarda. Bax, siyasəti buna doğru gətirib çıxarıblar, təəssüflər olsun ki,
Bizim nəticə nə olacaq? Nəticə olacaq ki, biz çox bərbad feodal idarəçiliyə gətirib çıxarılan bir ölkə gəlib çıxacaq. Ağlar qaralar ölkəsinə gəlib çıxacaq. Və gəlib əslində faktik olaraq biz bu mərhələyə çıxmışıq bugün. Çox kiçicik bir qrup Azərbaycan problemi ilə ümumiyyətlə məşğul olmayan, Azərbaycan problemini bilməyən adamlar dövlət vəzifələrində oturublar və onlar üçün hər şey doğuşdan ta bugün vəzifəyə gələn əlidir. Fərqli bir həyat tərzi var. O insanlar baxır və onlar imkansız Azərbaycan ailəsinin niyə imkansızdır sualına cavab tapılmıyor. Deyir, yəni ki, onlar fərasətsizdir, biz fərasətliyik sadəcə olaraq. Onlar özlərinin fərasətləri ilə ölçürlər onu. Xaricdə oxumaqların da özlərinin bacarıqları ilə, imkanları ilə ölçürlər. Və hesab edirlər ki, aşağı Azərbaycanda oxuyan və yaxud da Azərbaycandan kənara çıxmayan insanların hamısı bunlardan qat-qat bacarıqsızdır və onlar haqq elədiyi yerdə oturdur. Dediyiniz kimi, bu ağlar, qaralar ölkəsinin formalaşmasında müxalifətin bir rolu yoxdur mu? Hamımızın rolu var. Hamımızın rolumuz ondadır ki, müxalifətin də rolu var, xalqın da rolu var. Hamımızın rolu odur ki, biz bu idarəçiliyə dur deyə bilməmişik. Niyə dur deyə bilməyik? Deyə bilmirik, çünki toparlana bilmirik. Çünki ümitsizlik sindromu yaşayırıq. Çünki hakimiyyət repressivdir, hakimiyyət boğur haqları. Həm də ona görə ki, müxalifət profesional və peşəkar siyasətdən məşğul deyil. Müxalifətin böyük əksəriyyəti həvəskarlardır, böyük əksəriyyəti hətta başqa sahələrdə uğur qazanmayan adamlardır. Yəni, düşüklər siyasətdən məşğul olduqlarını göstərir. Amma sizin kimlər uzun illərdir, 30 ilə yaxındır siyasətdəsiniz. Niyə bir ciddi rədə ortaya qoya bilməsiniz? Axı, sizlər hamınız ictimai rəydən çəkinərək, ictimai rəydən qorxaraq, böyük əksəriyyət, ictimai rəyin hava-havasına uyğun olaraq prosesdən kənarda qalmağı düşünürlər. Mən də sual edirəm. Siz jurnalist olaraq, sizin kimi sayısız hesabsız Azərbaycanda jurnalistika sahəsində, qeyri-hökumət təşkilatları sahəsində, ictimai politoloq və yaxud da ekspert ismində çıxış edən nə qədər Azərbaycan problemlərini bilən adamlar var və həm də yanan adamlar var. Niyə ortada deyilsiniz? Niyə siyasətdə deyilsiniz? Biz siyasətdən məşğul deyilik, mən jurnalistik ilə məşğulam, mən siyasətdən məşğul deyiləm, mən qeyri-hökumət təşkilatında vətəndaş cəmiyyətinin problemləri ilə məşğulam. Məşğul olacağımız birinci sahə siyasətdir. Əgər siyasətdən məşğul olmasaq, siz öz sahənizdə, baxın, illər keçdikcə hüquqlarınız azala gedib, söz mətbuat azadlığı pozula-pozula gedib, qeyri-hökumət təşkilatları, mencoların fəaliyyəti hara gəlib çıxıb, nə qədər asılı vəziyyətə gəlib çıxıb, siz siyasətdən məşğul olmadığınızdır. Siyasətdən zamanında doğru-dürüst məşğul olsaydınız, indi jurnalist söz mətbuat azadlığının pozulmasından yeyilənməzdi. Qanun bazasının pisliyindən, Milli Məclisin o cür bərbad qanunlar qəbul olunmasından gireylənməzdi. Qeyri-hökumət təşkilatları azad sərbəst fəaliyyət göstərə bilərdi, siyasi institutlarda prosesə təsir göstərə bilərdi. Hamı yaxasını kənara çəkib və biz bunu illər deyirik, hamı da hesab edir ki, biz vəzifə olaraq bir İqbal Ağazadənin vəzifəsidir. İqbal Ağazada bunları deyir. İqbal Ağazada bunları çatdırır. Biz ne deyirik İqbal Bey? Hə, təkcə demək lazım deyil. Həm də mən deyirəmlə yanaşı, biz çağrış edirik sizə, siz o çağrış etmirsiniz. Biz çağrış edirik ki, gəlin bir yerdə hərəkət edək, gəlin bir yerdə Azərbaycanı düzəldək, addımlayaq bir yerdə, bu prosesi birgə sona çatdıraq. Elə bizim sizinlə müsahibəmiz, sizinlə söhbətimiz olsun ki, siz çağrış edirsiniz və həmin sizə şərait yaradırıq. Hə, şərait, təkcə şərait məsələsi deyil ki, mən sizsiz də bugün o şərait əldə edə bilərəm. Mənim Facebook səhifəmdə sizin məxsus olduğunuz kanal qədər olmasa da, amma hər halda kifayət edər, 200 minə qədər mənim elə özümün səhifəmin izləyicisi var. Təkcə bir yer, bir platformada 100 mindən artıq izləyicim var. Yəni, mən o çağırışı deyə bilərəm. İndi o dövr deyil. İndi birgə əl-ələ vermək zamanıdır. Çox təəssüf ki, bu istiqamətdə hər kəs hesab edir ki, kiçicik bir iş görməklə vəzifəsini sona çatır. Biz Azərbaycanı düzəltməliyik. Bizim başqa yolumuz yoxdur. Biz əgər illər uzun bu səhvləri buraxıb, düzəltmiş olsaydım, indi bizim heç bir problemimiz olmazdı. İndi bunlardan gireylənməzdik. Biz gələcəyə yönəlik mesajlar verərdik. Biz indi
cari problemlərlə və cari vəziyyətdən çıxış imkanlarını arayırıq. Amma siyasət bundan ötürü deyil, siyasət 10 illik, 30 illik, 40 illik, 50 illik bir strategiya ortaya qoymaqdan ötürüdür, o strategiyanı gerçəkləşdirməkdən ötürüdür. Bizi gətirib belə vəziyyət salıblar ki, biz deyirik ki, sabah çörək qalxsa görən əhalimiz neyəcək, sabah falan şeyin qiyməti qalxsa biz necə yaşayacaq, bu siyasət deyil. Bunu qaldıran, bunu yerinə yetirməyən, bu siyasəti gerçəkləşdirməyən hakimiyyətə xalq olaraq, cəmiyyət olaraq, siyasi institutlar olaraq yox deməyi bacaran bir mühit yaratmalıyıq. Bunun üçün də hamı bir yerdə olmalıdır. Və söhbət bir yerdə olmaqdan hamının gəlib bir partiyada birləşməsindən getmir söhbət. Söhbət Azərbaycana baxışda vahid pəncərəni müəyyənləşdirməkdir. Nədir? Biz demokratiya istəyirikmi? Demokratik cəmiyyət quruculuğu istəyirikmi? Problemlərimizin həll olunmasını istəyirikmi? Mən başqa ideologiyaya məxsus ola bilərəm. Siz başqa ideoloji sistemin tərəfdarı ola bilərsiniz hətta. Başqa təşkilatda ola bilərsiniz. Amma Amal Azərbaycan, Su Azərbaycan hamımızı əl-ələ verib bu istiqamətdə birgə fəaliyyət əsaslanmalıdır. İqbal bəy, bugünlərdə ölkə gündəmini zəbt edən Feyyin olayına da münasibət bildirməyiniz. Mən o məsələyə münasibət bildirmək istəyirəm. Yəni, qısa olaraq bu... Heç qısa və uzun olaraq bildirmirəm. Sadəcə o, elə şeylər var ki, bəzən siyasətçilər, bəzən cəmiyyət, bəzən jurnalist. Sadəcə susmalıdır bu tipli məsələlər. Ancaq bu ictimai bir məsələdir. İctimai məsələdir. Dövlət qurumunda baş verən bir məsələdir. Bəzən susaraq bir problemi daha rahat həll etmək olur, nəinki danışaraq. Danışdıqca neçə ailəni bədbəxt edirsiniz? Və sual olur, 8 il bundan əvvəl baş verən hadisə niyə indi çıxılır? Elə maraq ondadır. Yəni, mən o tərəflərinə qayıtmıram, mən mənəvi tərəfinə qayıtmıram. Mən hakimiyyət daxilində olan o tərəfinə yox, sistemi... onun maraqlıdır. Bu, ümumiyyətlə, istifa verməlidir. O hissəsində heç olmasa. Kim? Deyilənlər, məsələ, sosial şəbəkədə insanlar qeyd edirlər ki, nazir və onun komandası istifa verməlidir. O məsələ... Valla, hər kəsin öz mövqeyi var. Mən qısaca olaraq onu qeyd edirəm ki, bu məsələ bəzən susaraq həll olunur. Hüquq mühafizə orqanları bu məsələlərin ardınca getməlidir sadəcə olaraq ki, bu məsələ niyə çıxıb, niyə ictimailəşir? Nəhayətdə bir əxlaq deyilən bir anlayış var. İnsanlar bu məsələlərdə perspektivini və o məsələnin cəmiyyətə vura biləcəyi ziyanları uçmaqda olur insanların hamısı səhv edir. Amma hər səhvdə ictimailəşdirilib də ondan faciəyə düzəltməyən. O bəlkə faciə deyildi. Amma ondan daha böyük faciə düzəltdilər. Bir qardaşı cinayətkar eləyə bilərlər, bir atanı cinayətkar eləyə bilərlər, bir oğlu cinayətkar eləyə bilərlər, bir ailəni dağıda bilərlər. Düşündünüzmü bunun faciəsini? Kimsə kimdənsə hansısa bir istifa verəcək mi, verməyəcək mi? Bəs bu faciəni düşündünüzmü? Təbii ki, onlar... Faciə bundadır indi, faciə onda deyil. Hər yerdə hər şey ola bilər. Prezidentlər bu addımları atır bəzən. Boris Yeltsinin videoları var bununla bağlı kifayət qədər. Amma faciə yenə deyirəm. Mənəvi tərəfindədir. Ya cəmiyyət biraz da bu yerdən yanaşsın məsələyə. Biraz da bundan yanaşsın. Ona görə bu tipli məsələlərdə cəmiyyəti mən susqunluğa çağırıram. Daha hətta güya müdafiə edirmiş kimi deyib də tirajlamaq, baxmaq, nə bilim, güya pisini danışır, amma əslində daha böyük pisliklər edirlər. Cəmiyyətin çox təəssüf ki, dəyərləri ki, o çox sağ olun, İqbal bəy, təşəkkür edirəm. Var olun.